müharibə şəraitində olan dövlətdə gənclərin hərbi hazırlığına məktəblərdən başlanılmalıdır və bu sahəyə xüsusi diqqət göstərilməlidir. Lakin ölkəmizin hər bir bölgəsində olduğu kimi Şəmkir və Qazax məktəblərində də 1991-ci ildən yığılan silahlar bugünədək məktəblərə qaytarılmayıb. Bu da məktəblərdə gənclərin çağırışa hazırlıq dərslərinin keçirilməsində bir sıra problemlər yaradır. Əməkdaşlarımız mövzu ilə əlaqədar olaraq Şəmkir rayonunun Çaparlı və Qazax rayonunun 1-ci Çıxlı kənd orta məktəblərində olub. Hər iki məktəbin müəllimləri bildirib ki, şagirdlərə hərbi hazırlıqla bağlı plakatlardan istifadə edərək nəzəri cəhətdən dərslər keçirilsə də, lakin praktiki olaraq şagirdlərin silahı görməməsi onların silahdan istifadə qaydalarını düzgün istifadə etmələrində əsaslı problemlər yaradır. Hətta məktəbi bitirən şagirdlərin çox hissəsi silahı ilk dəfə hərbi xidmətə getdikdən sonra gördüklərini bildirirlər. Bu da onların xidmətlərində çətinliklər yaradır. Çox yaxşı olardı ki, keçmiş dövrlərdə olduğu kimi indi də şagirdlər hərbi xidmətə gedən zaman silahdan düzgün istifadə qaydalarını, silahın sökülüb yığılmasını bilsinlər və silahların bütün qurğuları haqqında tam məlumatlı olsunlar. Silahlar olmadığı üçün silahdan sökülüb yığılıb sökülmə qaydalarını uşaqlarımıza aşinaya bilmirik. Hal-hazırda bizim çətinliyimiz məktəblərdə silahlarımızın olmamağıdır. Yaxşı olar ki, biz döyüş müharibə şəraitində yaşayırıq, yəni şagirdlərimizə silah, məktəblərimizə silah verilsin, biz də şagirdlərimizə onu öyrədə bilək. Çox aktual mövzudur. Əslində, bugünün tam reallığı baxımından gənclərin vətənpərvərlik ruhunda tərbiyə olunması ən aktual məsələlərdən biridir. Məktəbimizdə də gənclərin çağırışa qədər hazırlıq fənni deyərdik ki, çalışdığımız qədər yüksək səviyyədə qurmağa çalışmışıq və buna da hardasa nail oluruq. Yəni, nəzəri cəhətdən şagirdlərə lazım olan məlumat verməsi imkanlarımız var. Bizim məktəbdə də bu işə xüsusilə diqqət yetirilir. Şagirdlərimiz pandemiya dövrünə qədər bütün hərbi yarışlarda iştirak eləmiş, Sərhədçi hərbi idman oyununun demək olar ki, dəfələrlə rayon birinci idin, zona birinci idin qalib olmuş və Respublika turnirində iştirak eləmişlər. İnanırıq ki, aidiyyatı qurumlar mövcud problemə diqqət göstərəcək və tezliklə məktəblər yararsız silahlar ilə təmin ediləcək. Xanım Mircəfərli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.